Bu gün ümumillidir. Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar Nərmanov rayon icra hakimiyyətinin təşkilatçılığı ilə ağac əkmə kampaniyası keçirilib. Məqsəd yaşıllıq zolağını daha da genişləndirmək, şəhərin ekoloji tarazlığını bərpa etmək, insanlar arasında ekoloji mədəniyyəti Təbiətə qayğı hissini təbliğ etməkdir. Nərmanov rayon icra hakimətinin əməkdaşları, idarə, təşkilat, ictimaiyyət nümayəndələrinin iştiraki ilə keçirilən aksiyada Nərmanov rayonunda müxtəlif ünvanlarda, prospekt, küçə və məhəllələrdə 200-dən artıq iqlimə uyğun ağac əkilib. Karantin qaydalarına uyğun olaraq ümumilikdə 80 nəfərədək adamın iştirak etdiyi ağac əkmə kampaniyasında burada mövcud olan yaşıllığa aqrotexniki qulluq edilib, ağaclar budanıb, dibləri yumşaldılıb. Ərazidə Leylanda, kiparis və müxtəlif növ digər ağac kolları əkilib.